atalarımıza deyir, həmişə demişəm bunu. Dərs oxuma son nəm, hambal olacaqsan, süpürgəsi olacaqsan, dərs oxu, vəzifə tut, pul qazan və salam. Bu da uşağın son məqsədi. Ən böyük xəyanətdir o arzunu uşaq üçün təyin eləmək. Onu da maddi bir elmdə bugün düzdür uşaqlar indi elm oxuyur amma hansı səbəbdən oxuyur? Elmdə çevrilib olub büt yarışma vasitəsi ata-analar uşağının elmini də öz şöhrət vasitəsinə çevirir. Mənim uşağım Harvard'da oxuyur, onun uşağı falan yerdə oxuyur. Uşaq olub bunun oyuncağı ki, o oxusun, bu 5 dənə kişinin içində fəxirləsin, mənim uşağım falan yerdə oxuyur. Budur bu. Bu elmin nə nəticəsi olacaq cəmiyyət üçün? Elmə də vadar eləyəndə ona görə vadar elə ki, elm oxu ki, elm oxumaqla insan olursan. O baxımdan ki, elm oxuyan insan özünü vadar eləyir, rahatlığını bozur. Kef istəyən eləmir, inkişaf eləyir, olur güclü şəxsiyyət.